Əziz tamaşaçı soruşur ki, qısaca şiəliyin haqq yolu olduğunu açıqlaya bilərsinizmi? Çoxlu kitablar yazılıb bu sahədə. Bir sıra kitablar var, onun xüsusiyyəti budur. Əhl-i sünnətlə şiənin münazirəsi gəlib kitaba. O kitabların birinin adı Əl-Müraciatdır. Birinin adı Şəbhai Pişavər. Belə bir kitablar gəlibdir. Mənim ən mühüm tövsiyəm, təklifim budur ki, bu kitabları oxuyaq. Qədir hədisi nə bir dənə, iki dənə, üç dənə, o qədər əhl-i sünnətin qaynaqlarında gəlir ki, Peyğəmbər Əmirül Mömininin əlinə apardı yuxarıya. Dedi ki, hər kimsə, mən ona Moğla idim, mən ona vəli idim, məndən sonra Əli onun vəlisi olur. Vəli olur o insan ki, deyərlər, vilayəti var. Hər kimsə, mən onun dini rəhbəri idim, ona vilayət varmıdır, məndən sonra Əli ona vilayət varıdır. Səələ sailun bi əzabin vaqi, Məaric surəsinin əvvəl ayələridir. Qədir günündə bir kafir gəldi Haris ibn Numan adında. Dedi, ya Resulallah, dedin namaz qıldıq, dedin oruç tutduq, dedin həccə gedin getdik. Bunu hardan gətirmişən ki, məndən sonra Əli sizə xəlifədir? Bunu hardan gətirmişən? Sənin sözün ya Allahın sözüdür, Peyğəmbər burada Allah sözüdür. Dedi, əgər sən haqq deyirsən Allah sözüdür, bir əzab gəlsin məni öldürsün. Quran ayəsidir, səələ sailun bi əzabin ki, o əzab da vaqi oldu. Yəni, biri Allahdan əzab istədi, əzab da gəldi. Bu kimin barəsindədir? O insanın barəsindədir ki, Qədir günü inanmırdı. Dedi, ya Resulallah, əgər sən düz deyirsən ki, Allah deyib insanlara deyinən məndən sonra Əli xəlifədir, asiman göydən bir daş yağsın mənim başıma ki, bu da yağdı. Səələ sailun bi əzabin. Allah razı olsun.